proseslər Azərbaycan iqtisadiyyatına hansı müsbət keyfiyyatlar gətirə bilər? Yəni, hər şey qaradır, ya ağ bir şeylər də var? Sözsüz ki, hər şey ağdır. Hər şey ağdır. Mən sizə belə şey deyim. 10 il ərzində İlham Əliyevin siyasəti nəticəsində biz müdafiə olmuşuq. Bütün demək mənfi proseslərdən, mənfi manata qarşı olan bir növ təhlükələrdən və bu müddət də bizə verilmişdi ki, biz bu prinsipləri və iqtisadi sferada iqtisadi mühiti qrup yaradaq. İndi kim onu qrup yaradıb, kimdə yaxşı alınıb, kimdə pis alınıb, sahibkarlar özləri bu işləri bir növ yol açmalıdırlar. Bugünkü vəziyyətdə devalvasiya sözsüz ki, Azərbaycan iqtisadiyyəti ilə bağlı olan bir devalvasiya deyil. Bu devalvasiya dünyada neftin kəskin şəkildə aşağı düşməsi ilə əlaqəlidir. Belə olan təqdirdə biz nə etməliyik? Biz bu günlərin imtiham qarşısında sadəcə olaraq özümüzün bu 10 il ərzində bugünə hazırlığımızı göstərməliyik. Biz bu 10 il ərzində nə etmişik? Elə belə yemişik, içmişik, yatmışıq, yoxsa işləmişik və güclü iqtisadiyyat hazırlamışıq. Biz, məsələn, burada sizinlə oturmuşuq, biz qeyri-neft sektoruyuq və biz işləyirik. Digər televiziyalar var, media strukturları var. Bizim şükür Allaha bu günlərim bütün ərzaq məhsulları yerli məhsullardır. Sadəcə olaraq, bir çox sahələrdə savadsız insanlar var, hansılar ki, anlamırlar. Onlar dolların məzənnəsi dəyişirsə, elə bilirlər ki, hər şeyin qiymətini qalxızmaq lazım. Xeyr, devalvasiya bir növ iqtisadiyyətə xeyr gətirən bir şeydir. Siz bilirsiniz, möhkəm valyuta heç də yaxşı şey deyil iqtisadiyyət üçün. Məsələn, bizim möhkəm valyutamız olanda, bizim ucqar kəndlərimizdə, otellərdə bir odanın qiyməti 180 manata idi. Bu da Amerika dolları ilə 210 dollara bərabər idi. Ola bilməz elə şey. Almanyanın ucqar kəndlərində otelin qiyməti 30 dollar olur. 50 dollardan yuxarı qalxmır. Burada isə belə idi. İndi nə oldu? Bir balaca devalvasiya olandan sonra həmən 180 manat gəlib düşüb olub 120 manat, 110 manat. Bu da yenə də çoxdur. Ona görə bizə turist axını yoxdur. Başa düşürsünüz, ona görə ki, xaricdəki pulun məzənnəsi ilə Azərbaycandakı pulun məzənnəsi fərqlidir. Azərbaycan manatı dollara qarşı daha möhkəm idi. Lakin indi o qayıdıb öz pozisiyalarını tutmalıdır və inkişafda olan ölkənin bir valyutası kimi öz yerini tutandan sonra sözsüz ki, problemlərin də həlli yavaş-yavaş olacaq. Turist axını da çoxalacaq. İnsanlar üçün bizim bir çox qonaqlarımız gəlib və bizə deyirdilər ki, sizdə çox bahadır hər şey. Hər şey çox bahadır. Hətta bizi Tokyo-dan da müqayisə edirlər. Amma eyni zamanda, baxın, Tokyo-da nə baş verdi? Müharibədən sonra dünyanın ən zəif valyutasından biri yen idi. İndi isə yen o səviyyədə güclənib ki, hətta keçən il maaş alan insan, məsələn, onun gedib bir Amerikanı səyahət edib qayıtmağına kifayət edirsə, bu il həmən adamın, həmən maaşı Amerikanı iki dəfə səyahət etməyə imkan yaradır. Bu da onun valyutasının möhkəmlənməsi deməkdir. Və Yaponiya hökuməti bugün əlindən gələn edir ki, öz yenini aşağı salsın. Bu boyda inkişaf etməyinə, möhkəmlənməsinə imkan verməsin. Devalvasiya istəyirlər. Yaxşı olar ki, biz öz devalvasiyamızı onlara verir. Aynındır. Bu il demək olar ki, prezident dəfələrlə, sahibkarlarla bağlı açıqlama verdi, çıxışlar etdi və sahibkarları belə deyək, himayətli qoruyurdu. Hətta bildirmişdi ki, sahibkarlara problem yaradanlar dövlətə xəyanət edirlər. Və sahibkarlar necə öz vəzifələrin öhdəsinə gələ bilərmi, öz borçlarını ödəyirlərmi? Mən belə düşünürəm ki, bu sahibkarlar üçün yaranmış şərait çox da gözəl şərait idi. Bir də təkrar edirəm ki, Cənab Prezident İlham Əliyev 10 il ərzində məzənnəyə dəyməyə imkan vermirdi və son çıxışını yadınızdadırsa, bu təfədə demişdi ki, mən istəmirdim belə olsun. Lakin iqtisadiyyatın özünün qanunları var və iqtisadiyyatın qanunları işləməyən yerdə iqtisadiyyat inkişaf etməyəcək. Bizdə bu qanunlar olduğuna görə sözsüz ki, biz bu devalvasiya getməyə məcburiyyətində qarşısında idi, üzr istəyirəm. Belə olan təqdirdə sözsüz ki, sahibkarların fəaliyyəti çox vacibdir. Bu günlərim sahibkar ciddi şəkildə başa düşməlidir. Onun milli özünü dərk etmə hissi, onun vətənpərvərlik və o ən azı riyaziyyəti bilməyi
çox vacib. Yerli məhsulların mövcud şəkildə qiymətlərini saxlayıb, devalvasiya uğramaması Azərbaycana külli miqdarda deməli, valyutanın stabilləşməsinə imkan verəcək və insanların rifahı düzələcək. Baxın, bu günlərim əməkdaş, bir şirkətdə işləyən əməkdaş, o, məsələn, 700 manat maaş alır, 500 manat maaş alır. Bu maaşla o gərək öz ailəsini dolandırsın. Bugünə qədər onu dolandırırdı. Dolandırır deyəndə nə deyirik biz? Onun çörəyi, yağı, onun ondan sonra digər ərzaq məhsulları, geyimi, paltarı. O məhsullar ki, Azərbaycanda istehsal olunur, onlardan yararlansa və onların qiyməti qalxmasa, bu adam normal yaşamağı davam edəcək. Eyni zamanda iqtisadi, demək, balans düzələcək və iqtisadiyyətimiz öz relslərinə düşəcək. Yox, bu sahibkar, Azərbaycanlı sahibkar, hansı ki, məsələn, yağ düzəldir, qatıq düzəldir, süt düzəldir, çörək düzəldir, o başlasa qiymətləri qalxızmağa, anlaşılmır nəyə görə qalxızır. Ona görə ki, çörək yerli buğdadandır, işləyirlər yerli azərbaycanlılar, avadanlıq Azərbaycandadır, onun istifadə etdiyi benzin qiyməti qalxmayıb. Bunların bir növ qiyməti qalxızmaq lüzumatı yoxdur. Onu etməsələr, devalvasiya olacaq düzgün. Amma eyni zamanda bizim xalqımızın da bir növ axı son vaxtlar istəkləri dəyişib. Gəlin, biz ona da diqqət yetirək. Mənim yadımdadır, 90-cı illərdə ANS hansı problemləri qaldırırdı? ANS-ə gəlib şikayət edən bizim Azərbaycan xalqımızın nümayəndələri nə istəyirdi? Yollar pis gündədir. Qazımız yoxdur, suyumuz yoxdur, ışığımız yoxdur. İndi isə, baxın, 20 il üstündən keçəndən sonra Azərbaycan xalqını yenə də hansısa problemlər narahat edir. Amma bu problemləri gəlin sadalayaq. Məsələn, təyyarə biletləri çox bahadır. Aha, deməli, biz artıq səyahət etmək istəyirik. İmkanımız var bunu etməyə. Digər hansı problemlərlə rastlaşırlar? Məsələn, yollarda o ax xəttlər piyadaçıların yolu keçmək üçün eləmə hamısı düzgün deyil. Yollardakı ışıqlar yəni hər yerdə yaxşı yanmır. Yəni, bunu da nəzərə almaq lazımdır. Yəni, xalqın sözsüz ki, həyat səviyyəsi qalxıb və onun tələbləri də başqadır. Bu günlərim cəmaat deyir ki, niyə kredit 2 rəqəmlərdəndir? Bizim vaxtın 90-cı illərdə ümumiyyətlə heç kredit yox idi. Belə yatıb yuxuva da girməzdi ki, belə şey olsun. Sahibkarlara kreditlər verildi. Sahibkarlara imkanlar yaradıldı. Lakin sözsüz ki, məmurun müdaxiləsi bəzi hallarda olmaqla sahibkar qorxdu, sahibkar qaçdı. Bu günlərim məmurlar sahibkarların işinə ümumiyyətlə müdaxilə etməsələr, yəni pis mənada müdaxilə etməsələr, hansısa bir korrupsiya halları, rüşvət halları gündəmə gəlməsə, Azərbaycan sahibkarı dünyada ən güclü sahibkardır. Vahid müəllim, sonuncu bir sual vermək istəyirəm, çox qısa cavab istəyirəm. Lisenziyaların bir hissəsi sadələşdirildi, yoxlamaların sayı azaldıldı. Belə hesab etmək olarmı ki, Azərbaycanda növbəti yeni bir iqtisadi inkişaf mərhələsinə keçdik. Mən hesab edirəm ki, biz yenə də, görürsünüz sualınıza baxın, siz yenə də dövlətdən nəsə gözləyirsiniz. Dövlətdən heç bir şey gözləmək lazım deyir, qardaş. Biz kapitalizm dövründə yaşayırıq. Biz gərək özümüz hər şey eləyək. Hər şey özümüz, bax, bu əllərimizlə eləyək. Hər bir addım adanda biz düşünək. Çörək pişirən fabrika ən azı 100 min adama çörək pişirir. Amma orada maaş alan və işləyən maksimum qoy olsun 50 nəfər adam. 50 nəfərin mənafelərini qoruyaraq, qiymətləri qalxızaraq ki, bu adamlar daha çox para qazansınlar, pul qazansınlar, 100 min adamı güdaza vermək olmaz. Bu çox vacib məsələdir ki, bu günlərin bizim biznesmenlərimiz bunu başa düşsünlər. Bizdə bu anlayış olsa, biz bunu başa düşsək, heç bir problem olmayacaq. Dövlət tərəfindən, cənab prezident tərəfindən bütün işlər görülüb, reformalar verilib, imkanlar yaradılıb. Nə imkanlar yaradılmayıb bizim üçün? Hansı imkanlarımız yoxdur bizim? Bəli, razıyam. Bəzi yerlərdə rüşvətlər var, bəzi yerlərdə doğrudan da bu lazımsız yoxlamalardır, filanlardır, beş məkanlardır. Bəzi regionlarda məmurlar öz başınalıq edir, amma bunun qarşılığı alınır, bunun əlaqədər mübarizə aparmaq lazımdır. ANS nə qədər belə faktları göstərir? Aydındır. Vahid müəllimin bu nişbin fikirləri ilə də verilişi sona çatdırmaq istəyirəm. Sağ olun, sabah görüşənə qədər.